bugün indi gedirik Reyhan Yusuf kızının imza saatına. Libra kitab evində olacaq. Diribaş kızlar adına bir kitabdır. Saat 3-də tədbir başlayacaq. O zaman gedək. Burada sence seyircan hansıdır? Ben de bayağı onu düşünürdüm. Bu olabilir. Yok, o değil. Okay. O görsen eğimi falan. Seyircan bak bu. Bu kız? He. Oxşar aslında. Reyhan Yusuf kızının altın kitapta da yazdığı bazı kitaplar var. Hansı ki Ay Su, Yaşıl Gözlü Kız, Zah Planetin Sırrı, Zamanın Esri ve Yaşıl Gözlü Kız. Bu üç kitap üç seriyadan ibarətdir. Çox maraqlı kitablardır həm də. Mən bu kitabı bir günə bitirmişəm. İndi baxaq bu kitabı neçə günə oxuyub bitirəcəm. Gəlin sizə biraz bu kitab haqqında məlumat verim. Mən Avropa-Azərbaycan məktəbində oxuduğum zaman biz 5 rəfiqə idik və biz bunu qızlar klubu olaraq adlandırırdıq. Bu kitabda elə o haqqda danışır. Diribaş Kızlar Klubu. Bugün biz Reyhan Hanım'ın, sevilen uşaq yazıcısı Reyhan Hanım'ın yeni nəşr olunan kitabının təqdimatı və imza günü üçün yığışmışıq. Mən Reyhan Hanım'ı təbrik edirəm. Eyni zamanda uşaqları da təbrik edirəm ki, belə bir gözəl kitabla tanış olacaqlar qısa müddət sonra. Və mən sözü çox uzatmadan Reyhan Hanım'a ötürürəm. Reyhan Hanım, söz sizdədir. Buyurun. Bugün çoxdan gözlədiyim bir gündür. Dilibaş Qızlar Klubu bu kitabı pandemiya dövründə işləmişəm və təqdimatı bugün oldu. Seyircana həsr edirəm. Bəlkə də bunu oxuyanda düşünürsünüz, görəsən, kimdir bu Seyircan? Görəsən, niyə bu kitab ona həsr olunub? Hə, mən bu gün belə deyək, bir sirrin üstünü sizə açıq. Demək, Seyircan adlı bir qız, mən onu çox istəyirəm, çoxdan tanıyıram, uşaqlıqdan tanıyıram. Bir gün mənə müraciət elədi və dedi, mənim rəfiqələrim var, bizim çox maraqlı məktəb həyatımız keçir. Maceralarla dolu günlər yaşayırıq hər gün. Mən istəyirəm ki, bu maceraları siz yazasınız. İdeya mənə xoşuma gəldi. Soruşdum Seyircan dostları haqqında, onların xarakterləri haqqında, məktəbdə baş vermiş hadisələr haqqında biraz söhbət elədik. O gündən xeyli vaxt keçib. Amma Seyircan bilmirdi ki, mən bu ideyanı davam elətdirirəm. Mən kitab üzərində işləyirəm. Düzdür, buradakı obrazlar,
mənim yazıcı fantaziyamın, xəyal gücümün məhsuludur, amma onların hər birinin prototipi var və əsas qəhrəman bu kitabı həsr etdiyim qızımız Seycan bugün buradadır və mən istəyirəm ki, onu sizinlə tanış edeyim. Buyur Seycan. Bəli, sizə yazdığım, Seycan haqqında, obraz haqqında yazdığım xarakterlər, əlamətlər doğrudan da var. Seycan yaxşı oxuyur, çox cəsarətli bir qızdır, cəsur qızdır. Doğrudan da vokalı məşğul olur, vokalı oxuyur. Yəni, əsərdə də bu var. Kitab oxumağı çox sevir. Seycan, səni də işitmək istəyirik. Buradan çox təşəkkür edirəm sizə və əminəm ki, sevib oxuyacağım kitablarınızdan biri olacaq. Çox sevindim ki, belə bir kitab yazdınız. Heç düşünmürdüm yazacağınızı. Yenidən çox təşəkkür edirəm. Sağ ol, çox sağ ol. Sənə uğurlar. Kullanmağı da xoşdur. Müxtəlif su idmanlarında da məşğuldur. Musiqidə gözəl, mən səhvələməsə, piyano da ifa eləməyə başarır. Yəni, əsil, belə deyil, aktiv, çox pozitiv, çox kreativ və əsil, tam bu kitaba uyğun bir qızdır. Onu da gəlirim ki, Aysu da, belə, təşəkkür edirəm, biz də çox sevindik. Bizim üçün də sürpriz oldu ki, qızlardan, qəhrəmanlardan biridir. O da çox aktiv qızdır, onun əl işləri var, şəkil çəkməyə başarır. Yenidən oğlanın adından yazılır. Yəni, iki ayrı-ayrı tərəfin fikirləri, hissləri qarşı-qarşıya qoyulur. Eyni bir hadisəyə qızın baxış bucağından və oğlanın baxış bucağından. Burada hər vardır, o qədər gözəl yazılır ki, o qədər estetik təsvir olunur ki. Və mən bu kitabı oxuyanda müasir gəncləri, müasir gəncliyi özüm üçün kəşf edəm. Yəni, mən heç vaxt belə yaza bilməz. Yəni, mənim sevgi haqqında təsəvvürlərim fərqlidir, çünki mən başqa bir dövrdə, dövranda böyümüşəm. Bəlkə də haradasa indiki gənclərin anlamadığı məqamlar olurdu və mən bu kitabı oxuyandan sonra onları anlamağa başladım. Onların fərqli tərəflərini gördüm, onların danışığını hətta fərqli olduğunu gördüm və buna heç də pis deməzdim. Sən demə, bu da gözəldir. Sən demə, müasir Azərbaycan gənclərinə söhbət gelir. Təbii ki, ayrı-ayrı ölkələrdə münasibət fərqlidir sevgiyə. Yəni, başqa cür, hər kəs, hər millət, hər xalq onu özünə uyğun, özünə xas qəbul edir. Məhz Azərbaycan cəmiyyəti üçün, müasir gənclərimiz üçün sevgi nə deməkdir bu kitabda? Yəni, mən çox bəyəndim və ona görə demişdim ki, kitabı da bura qoyun. Valideynlər gələndən sonra yazmaq üçün, burada da valideynlər var. Yəni, ona görə də bu kitab haqqında sizə belə qısa danışdım. Fikir versəz, orada bir-birinə sarılmış iki adam var. Yəni, kitabın üz qablığında öz işləyir. Həm rəssamdır, həm dizaynerdir, həm yazıcıdır. Uşaqlıqdan yazılır və onun üçüncü böyük əsəridir. Birinci səhifəsini də açanda